Avstraliyalı alimlər bal arılarından alınan zəhərin laboratoriya şəraitində bəzi aqressiv döş xərçəngi hüceyrələrini məhv etdiyini müşahidə edib. Bildirilib ki, zəhər və zəhərin tərkibindəki mellitin maddəsi üçlü mənfi və HER2 pozitiv olmaqla müalicəsi çətin olan iki süd bəzi xərçənginə qarşı sınaqdan keçirilib. Bu kəşf həyəcan verici olsa da, alimlər tədqiqatı davam etməyin vacibliyini vurğulayıb. Harry Perkins Tibb Tədqiqatlar İnstitutunun və Qərbi Avstraliya Universitetinin tədqiqatçılarının araşdırması Nature Progression Oncology jurnalında dərc olunub. Biz bal arısı zəhərində sintetik olaraq bərpa edə biləcəyimiz mellitin adlı çox kiçik müsbət yükü peptidi sınaqdan keçirdik və sintetik məhsulun bal arısı zəhərinin bir çox anti-xərçəng təsirini əks etdirdiyini gördük, deyə tədqiqat rəhbəri Ciara Duffy bildirib. Tədqiqat üçün mütəxəssislər Qərbi Avstraliya, İrlandiya və İngiltərədə 312 bal arısı və bal arısı zəhərini araşdırıb. Məlum olub ki, mellitin 60 dəqiqə ərzində xərçəng hüceyrələrinin membranlarını məhv edə bilir və son dərəcə güclüdür. Mellitin xərçəng hüceyrələrinin böyüməsi və hüceyrə bölünməsi üçün zəruri olan xərçəng hüceyrələrinin kimyəvi ötürülmələrini cəmi 20 dəqiqə ərzində azalda bilir. Lakin arı sancması vasitəsilə vurulduqda yerli ağrı, şişlik və qızartı da əmələ gətirir. Terapevtik potensialına baxmayaraq, mellitin həssas şəxslərdə anafilaksida daxil olmaqla allergik reaksiyalara səbəb ola bilər və tibbi yardım tələb edə bilər.